Ulu Öndər deyirdi, həqiqi müəllim adını daşıyan insan həmişə tarixin ən çətin dövrlərində dəyanətli, dözümlü olubdur və mənəviyyatını hər şeydən yüksək tutubdur. Ümummilli liderimiz Heydər Əliyev həmişə müəllim əməyini yüksək qiymətləndirirdi. Dahi şəxsiyyət öz müəllimlərini minnətdarlıqla xatırlayar, onların xidmətləri haqqında ürək dolusu danışardı. Prezident İlham Əliyev də Ulu Öndərimizin yolunu davam edərək təhsilə xüsusi önəm və qayğı göstərir. Təhsil hər bir dövlətin gələcəyidir. Ölkə başçısı cənab İlham Əliyevin sözlərinə görə daim müəllimlər yeniliklərə baxmalıdırlar. Müəllim peşəsi şərəflidir, hörmətlidir. Ancaq eyni zamanda müəllimlər də daim öz üzərlərində işləməlidirlər. Oktyabrın 5-i Beynəlxalq Müəllimlər Günüdür. Bu əlamətdar gün hər il ölkəmizdə böyük təntənə ilə qeyd edilir. Müəllim əməyinin nəticəsində cəmiyyət formalaşır. Savadlı, bilikli, geniş dünya görüşlü, nümunəvi əxlaqa malik insanlar yetişir. Gənc nəslin müstəqil həyata hazırlanması, onun dünya görüşünün formalaşması, yəni gələcək mütəxəssisin ilk hazırlığı orta məktəb illərindən başladığı üçün hər bir valideyn məktəb yaşına çatmış övladını müəllimə etibar edir. Əsl müəllim isə həmişə əsl insan, yaxşı şagird yetişdirməyə çalışır. Bu missiyanı şərəflə yerinə yetirən bütün müəllimləri Peşə Bayramı münasibəti ilə təbrik edir və gələcək fəaliyyətlərində müvəffəqiyyətlər arzu edirik. Rəhmiyyə Hüseynova, Elgiz Abdurrahmanlı, Dünya TV.